parıldayan. Aha. Aygün Kazımova'dı. Aha. Ama Aygün Kazımova'nın məsəl üçün xasiyyəti xarakterine göre, məsəl biraz bilsiz olan isə xasiyyət. Yox, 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 yox. Yox, mən tamaşaçılarda deyirəm. Hansısa bir bir hissə ola bilsin ki, sevməsin. Ama Aygün Kazımova ulduz. O ulduz doğularaq gəlib. Bir də röyadır. Yəni ulduz həyatı yaşayan ulduzlardan gedir. Hamımızın bildiyi. Mənim də, sənin də bildiyin. Ama burada bir dənə bir məsələ var. Aygün Kazımova elədiyi inqilabı heç kim eləməyib ki, o ölənə qədər ulduz olacaqdı. Allah gecindən versin. Röya isə Azərbaycan musiqisi üçün, estradası üçün bir tapıntıdır. Bilsiniz nəyə görə tapıntıdır? Səsi, sənəti, onu hamısını qoyuram qırağa.